Salam hər kəs dostlar, bu günləri mən sizə Binance Web Wallet haqqında danışacağam. Hansını ki biz normal kompüterdə də istifadə edə bilərik. Mən daha öncə video çəkmişdim bu haqda. Və siz mənim YouTube kanalımda girib həmçinin də bu videoya baxa bilərsiniz ki, bunun telefon variantını necə işlətmək olar. İndi isə bu günləri kompüter variantını işlədirik və Binance Wallet-i biz öz Brave brauzerimizə yükləyirik və baxaq görək personal kompüterdən biz bunu adi kripto cüzdanı kimi, yəni Web3 cüzdanı kimi necə işlədə bilərik. İndi isə gəlin baxaq görək nə var, nə yox. Biz artıq bunu yüklədik. Yüklədikdən sonra gəlin bunu pin edək. Pin edək ki, belə deyək də həmişə gözümüzün qabağında olsun. Və gəlin indi açaq bunu və görürsüz, Nastroyed koşulyok var. Yəni koşulyok eləyib QR kod yerinə gəlirik. QR kod yerinə gələndən sonra mobil telefonumuzdan yuxarıda bu düyməni vurub və dərhal gözləyirik ki, qoşulma getsin. Hal-hazırda bizə 2 dənə kod göstərəcək. Telefonda kodu görürəm və kod düzdürsə, ekranda gördüyüm təsdiq eləyirəm və İndi isə sadəcə olaraq extensiona parol qoymaq lazımdır. Bura istənilən parol qoya bilərsiniz. Bu parol heç bir halda Binance parolunuz deyil. Sizin sadəcə olaraq extension açmaq üçün olan paroldur. Təsdiq düyməsini vururuq və biz artıq Binance Web3 cüzdanımızda olan balansı başlayacağıq burada görməyə və artıq görürsünüz normal qaydada balanslarımız var. Və biz burada nələr istifadə edə bilərik? Təbii ki biz bunu normal qaydada DeFi sektorunda da istifadə edə bilərik. Məsəl üçün Uniswap kimi yerlərdə biz sadəcə olaraq trade eləyib bunu istifadə edə bilərik. Bunun üçün baxın Uniswap saytına giririk. Podключить vururuq, Binance Wallet görürsüz artıq tapılıb vururuq, qoşulmaq vururuq və gördüyünüz kimi biz artıq belə deyək də normal qaydada bir cüzdan kimi bunu istifadə edə bilərik. Gördüyünüz kimi bizim hər bir şey burada istifadə edə bilərik. Və məsəl üçün gəlin mən burada bir dənə yoxlamaq üçün mən qədər Optimizm tokeni alaq və baxaq görək bu necə baş verir. Mən hal-hazırda Optimizm şəbəkəsini seçmişəm. Tether'da seçirəm. Məsəl üçün 3 dolları Optimizm almaq istəyirəm Binance cüzdanına. Yəni baxın bu cüzdanımdan hansı ki həm telefonda var, həm kompüterdə təsdiq eləyirik tranzaksiyaları və görürük bizdə burada tranzaksiyalar çıxır. Təsdiq eləyirik və bu bizdə belə çıxırdı. Approve tranzaksiyasıdır. Birinci bu tranzaksiyaya keçəcək, sonra davamında da bir dənə başqa bir tranzaksiya. Və əslində approve tranzaksiyalar həmişə bir dəfə baş verir, sonradan artıq biz problem gedir. Və həmçinin ikinci tranzaksiyamız gəldi. Bu normal qaydada olur belə, yəni DEX-lərdə belədir. Və tranzaksiya təsdiq etdikdən sonra biz artıq belə deyək də birbaşa Binance Wallet-də olan belə deyək də balansımız ilə biz birbaşa nə alırıq? Avtomatik olaraq USDT-ni Optimizmə dəyişirik və normal qaydada biz bunu cüzdan kimi də istifadə edə bilərik. Hansısa bir cüzdanlara kripto göndərmək üçün də istifadə edə bilərik. Bu baş verməsi tranzaksiyaların gec olması ilə də belə fikirləşir olmağına, amma belə normal qaydada tam işləyən bir cüzdandır. Mən arada istifadə edirəm. Alfa tranzaksiyalarından çox istifadə edirəm və gördüyünüz kimi burada bizdə göstərir ki, tranzaksiya baş verdi və görürsünüz biz burada 3 dollarlıq Optimizm almış olduq. Belə normal qaydada istifadə eləyib nəyisə göndərmək və yaxud qəbul eləmək üçün Web3 cüzdan kimi də istifadə eləmək olur bu cüzdanı. Həmçinin də yəni bu imkanları var və təbii ki siz bunu həmçinin də normal alfa tradinglərində də istifadə edə bilərsiniz. Yəni Binance-ın Web3 saytına girdikdən sonra alfada da istifadə edə bilərsiniz. Web3 cüzdan kimi də təbii ki istifadə eləmək olur. Həmçinin mən indi debank.com saytı var, hansı ki portfolyanı göstərir. Ora qoşmağa cəhd eləyəcəm. Görək portfolyanı necə göstərir və görək baxaq görək normal qayda göstərmir. Bəli, biz normal qaydada portfolyanı da burada görə bilirik. Baxın debank saytında da balansımıza baxa bilər, portfolyamıza baxa bilirik. Web3 cüzdanda, Binance Web3 cüzdanında, yəni bu da buradan işləyir. Təbii ki öz 12 şəxsi 12 sözü də qoşa bilərsiniz. Normal qaydada cüzdan kimi işlətmək üçün 12 sözü də qoşa bilərsiniz, amma mən məsləhət görərdim ki, ən yaxşısı Binance Wallet açıb, sonra onu bura belə deyək də QR kodla cütləşdirsəz daha yaxşı olar məncə. Belə dostlar, videomu bəyəndisə like eləyin mütləq şəkildə, öz kommentlərinizi də videonun altında yazın ki, görək hansı maraqlı mövzularda videolar çəkək. Sağ olun, gəlin görüşlərədək.